Elə bir şeir yazan belə bir şeylər bəyənməyə bilər. Bəli, uşaq olub da o vaxt, 10 il keçirmişsin. Oyuncaqla olmasın. Kəramət deyəndə ancaq o şeiri yaza düşür. Bax, öz günahındır sənin. Bu da insanların insafsız yanaşmasının bir formasıdır. Mən indi Kəramətin ictimai simasını demirəm, ictimai sferadakı fəaliyyətini demirəm. Kəramətin çöl romanı var, mən onun haqqında yazmışam. Gərək ki, 18-19 yaşında yazıb o romanı. 22 yaşında. Onu oxumayan adam kəramətin haqqında bayağı demək, o şeirin üzərində kəraməti təhqir edəmək. Kəramətin elə statusları yetərlidir ki, onun düşüncəsini təfəqqən, onu sevə-sevə, onun statuslarını oxuyuram sevə-sevə. Ədəbiyyat adamı kimi, ədəbiyyat adamı kimi ortalığa qoyduğu əsər. Mən kəramətin 8-ci gün romanının nəşriyyatda çap olundu, ərəfədə eyni nəşriyyatda işləyirdim və roman mənim əlimdən keçib sonra çapa gedib. Bu təfəkkürdə adamı o şeirin üzərindən ittiham eləmək yanlışdır. Yaxşı, bu yoxda danışsın sonra. Yox, mən əgər... Adamı kül halında tanımadan bu cür yanaşmaq doğru deyil. İnsan danışanda biz onu görə bilirik, qardaşım. Elə dairlər... Oxumaram da heç, mən bu şeirləri... Yanlış, çünki mən elə adamları qoyub onu qətiyyən oxumaram. Çünki onun danışığından onun kim olmağı... Artıq sənin ona qıcığın var, öncağın var. Mən baxıram, nə deyir, baxmıram kim deyir. Onun rənginə mənim üçün önəmlidir. Yaxşı, indi qəbul eləmirsiniz də birbirinizi. Çünki onun heç vaxt düşüncəsi mənim təsir eləyə bilməz. Mən ondan deyə bilmərəm, ay can, ay can, bu nə yaxşı söz idi. Əsla, elə zaman uşaqlar yazır ki, zaman azdır, mən onları qətiyyən qoyub bunun kitabına. Mən ondan yaxşı yazaram, dursam, nəsir yazsam. Şəxsən özüm mənim. Yazaram ayrı şeydir, amma yazmışam da, çəkiləcək də filinləcək. Adamın ortada mətni var da. Mətni yox, bir dənə kitab yazıb onu, bunu beynəmək. Bir dənə kitab yazıb, iki dənə roman yazıb. Mən o boş yeri vaxtlar edirik. Yaxşı salfetik olar ondan, mən belə deyəm. Kitab elə yoxdur, oqda, sən kül alanda kitaba elə yanaşa bilməsin. Ona elə yanaşa bilərim. Onun haqqı yoxdur mənim sənətimi təqqir edir. Yaxşı, aramız niyə deyib ki? Mənə ələmdar, mahir kimi insanlar qiymət verir. Axı, nə yatıb, nə yuxu görsün mənə təqqir. Yaxşı da, onun haqqı yoxdur varlar. Xoşuna gəlməyə bilər, amma böyük-böyük danışa bilməz. Onun haqqı yoxdur. Başa düşdüm, yaxşı, o bu sahəni tənqid edir. Xoşuna gəlməyə bilər. Tənqid olar, amma təqqir olmaz. Təqqir elə bilir ki, mən onu təqqir edirim. Siz, Oktay bəy, şeirləri normal qəbul edirəm.